Yeniyetmə qızların təxminən 19 milyonu 20 yaşına çatdıqda fiziki və ya cinsi partnyor tərəfindən zorakılığa məruz qalır. Demək olar ki, son bir ildə hər 6 gənc qızdan biri belə zorakılıqla üzləşib. Bu barədə Ümumdünya Səhiyyə Təşkilatının The Lancet Child Adolescent Health jurnalında dərc etdiyi yeni araşdırmasında deyilir. Bu tədqiqat 15 yaşından 19 yaşa qədər qızların öz partnyorları tərəfindən intim münasibətlərdə məruz qaldıqları fiziki və ya cinsi zorakılığı təhlil edib. Ümumdünya Səhiyyə Təşkilatının qadınlara qarşı zorakılığın ölçülməsində, səhiyyə sektorunda qarşısının alınması və cavab tədbirlərinin gücləndirilməsi səylərində ölkələri dəstəkləyir. Partnyorun intim zorakılığı bütün dünyada milyonlarla gənc qadın üçün həyəcan verici dərəcədə erkən başlayır. Zorakılığın ciddi və davamlı zərər verə biləcəyini nəzərə alsaq, bunun qarşısının alınması və dəstəyin göstərilməsi ictimai sağlamlıq problemi kimi qəbul edilməlidir, deyə Ümumdünya Səhiyyə Təşkilatının Cinsi Reproduktiv Sağlamlıq və Tədqiqatlar Departamentinin direktoru Dr. Pascal Alotey bildirib.